Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 16 saylı Uşaq Poliklinikasının baş həkimi Sevdə Vəzirova vəfat edib. Biri az xəbər verir ki, baş həkim koronavirustan dünyasını dəyişib. Allah rəhmət eləsin. Çox dəhşətli günləri idi. Məni xəstəxanaya aparanda gömgüyü göyərmişdim. Nəfəsim çatmırdı, süni nəfəs aparatına qoşdular. Yeni Sabah az xəbər verir ki, bu sözləri jurnalist Vüqar Kamiloğlu'nun açıqlamasında koronadan sağalan əməkdar artist Mətanət İskəndərli deyib.